Salam, dəyərli Hüseyin TV izləyiciləri, sizinlə mən müstəqil jurnalist, siyasi blogger Orxan Ağayevdir. Bilirsiniz ki, İlham Əliyev kiber cinayət işləyib, insanların telefonlarına şəxsən qulaq asıb və bunun üzərindən oyunlar oynayıb və bu üzə çıxdıqdan sonra İlham Əliyev dünənləri gedib öz xəzəyinin qarşısına Vladimir Putinlə həmsöhbətə ki, mən bu zibildən necə çıxım? Məni bütün dünya əyri qoyub düz başımı sığallayacaq. Bəli, ona görə də gedib. İlham Əliyev, elə Vladimir Putinlə görüşürsən ki, Heydər Əliyevlə eləncəsində görüşməmişsən. Atom olan Heydər Əliyevlə sən eləncəsində gülər üzlə, nə bilmə təbəssümlə, eləncəsində əl sıxdıqla görüşməmişsən. Nə olub? Atomu görmüşsən? Hə? Bəli. Çünki məhz Vladimir Putindir sənin arxanda sənə dəstək verən. Bəli, çünki Rusun köləsi sənsən, Rusun iti sənsən, bir günləri Azərbaycan xalqını pis günə qoyan məhz sənsən və bunu da Rusun arxasında gizlədirsən. Niyə? Bir günləri cəhbə xəttində atışmalar davam edir. Bəs deyirdin ki, erməni ordusunu məhv eləmişik. Bəs ermənilər bir daha bizim tərəfə ateş açmayacaq. Nə oldu? Niyə bu qədər yalan danışırsan? Nədir səni məcbur eləyən bu qədər yalan danışmağa? Nədir səni bu qədər məcbur eləyən ki, Azərbaycan xalqının başını alladasan? Nəyə görə? Niyə görə bir günləri Azərbaycan xalqına gün verib işıq vermirsən? Şəxsən sən, İlham Əliyev. Nədir sənin məqsədin? Bir günləri Azərbaycan xalqını bu qədər incidərək, bu qədər məhv edərək, Azərbaycanlılara bu qədər düşmən obrazında göstərərək məqsədini bilmək istəyirik. Rusiyada nə imzalamsan, nə imzalamamsan, hamısı mətbuata sızacaq. Onda canı hara qoyacaqsan, bunu bir Allah bilir. Mən şəxsən öz ölkəmizdə yaşayan vətəndaşlarımıza belə deyim də, bətər deyim, belə baxıram ki, bu qədər haqsızlığa, bu qədər özbaşınalığa, bu qədər qanunsuzluğa, bu qədər əzilməyə bu ölkənin vətəndaşları necə göz yuma bilirlər, necə səbirlərini basa bilirlər. Axı göz görə görə bu dibil sizi aparır uçuruma. Göz görə görə bütünləri bu insan sizi məhvə aparır və sizin başınızı alladır, sizin milyardlarınızı talayır. Hansı ki o milyardlar Azərbaycan xalqına məxsusdur. Deyilmi? Amma o milyardları aparır Putinə, Erdoğana, digər ölkələrə, Londona verir. Niyə məhz azərbaycanlılara vermir bu insan? Hə? Apardılar 3000-dən yuxarı şəhid elədilər əskərlərimizi, yarısını da qazi elədilər və atdılar onu xalqın boynuna ki, sizin borcunuzu siz baxın qazilərimizə. Yaşat fondu altında yenə də manipulyasiya edirlər bunlar. Yenə də pul yığırlar, yiyinti var. Niyə? Ona görə ki, bu insan Azərbaycan xalqını sevmir. Bu insan ancaq Azərbaycanın sərvətini sevir. Bu xalq nə qədər yatacaq, bax bu əclaf o qədər bu xalqı talayacaq. Bu qədər. Bu qədər basit. İndi oturun fikirləşin ki, ya ayağa qalxın, ya da necə deyim, köləliyin altında yaşayın. Kölə olun bu Əliyevlərə.